Kızlarımız Beş Gelin komandasıyla ülkemizin güzel güşelerinden biri olan Terter'e yollandılar. Onlar Terter'de iki gün kalıp final tapşırıklarını yerine getirmek için birbirleriyle yarışacaklar. Ama onların hele haberi yoktu ki bu güzel mekanda hansı çetin tapşırıklar onları gözlüyor. Görey hansı kız bu Terter'den galip olarak eve kaydıp kaynanamızdan yaylık elde edecek, hansı kız ise yalnız Terter'i gidip gelmeye kalacak. He, Terter'e gelmişi hem de hara? Horuzlu kendine. Ele gelen kimi de horuzu verdiler koltuğuma, dediler dayan burada ay metanet. Ele mi? Bir panla da bu. Ne kadar horuzdu ben bilmirəm. He, bir garibe bir mənzara var. Onun şahidi olduq. Deyirlər ki, şəhərin deməli Terter'e gələndə bir abu havadır. Horuzlu kəndində hava tam başqadır, kətdən biraz aralı, deyirlər günəş çıxıb. İndi bir balaca soyuqdur, həm belə dumanlıdır, həm də bir balaca da çiskinlidir. Amma deyirlər ki, bir balaca o tərəfə gedəndən sonra hava tamamilə fərqli olacaq. İlk dəfədir ki, Tərtərdəyəm, xüsusən də Xoruzlu kəndində. İstəyirəm indi bu banlasın, amma banlamır. Bir banla da, bir göstər də səsini. Xoruz da qalıb belə. Neyse, kızlarımız yarışacak. Günay ve elbette ki bizim o diğer o inatkar kızımız Jale. Bilmiyorum kim galip olacak ama cümə günü finaldı. Final Bakı'dadı. Odur ki gözünüz bizde olsun. Gözünüz bizde olsun. Bizi salamlayırlar. Ay belə hoş gelmişik. Kızlarımız yarışır cehiz uğrunda. Cehizimizdeki tam farklı ve çok güzel. Ama bilmirlər ki Terter'de, xüsusən də Xoruzlu kəndində onları nə gözləyir? Ay bay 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 bay. Nə gözləyir deyə bilmərəm. Gözünüz bizdə olsun. Xoruzumuzu da bıraxaq getsin də, eləmi? Gedirsən? Get, get oğlum, get. Beş gəlin komandası Tərtərə yollandı. Aləmi qapmamış Tərtərdən gedən deyilik. Günay hansı tapşırığı yerinə yetirərkən ağladı. Qorxuram onu. Nə qorxus ay qızı, qışdan nətər qorxmaq olar. Hansı tapşırıq qızları qaça-qaça saldı. Çətindir, yiyəndə belə yiyirsiniz, yaxşı olur. Birazdan. Beş gəlində daha nələrin baş verdiyini görəcəksiniz. Bəh, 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 bəh. Desəm ki, qışın bu oğlan çağıdır, inanmarsız. Bu gül çiçəyi görsəz deyərsiniz, bəlkə də yazda çəkilib bu kadr. Xeyr, hava şaxtalıdır, amma günəş də bu yandan çıxıb, biz Tərtərdəyik. Xoruzlu kəndindəyik, belə oxay oturmuşuq qızlarla burada. Qəşək Xəzər çayı içirik, dəmləmişik. Bizim tarlanındakı, siz bir baxın, qoz mürəbbəsi ilə qəşək-qəşək çay içirik. Hə, qızlarım, necəsiz? Arıların arasında. Mətanət, qəşək-qəşək Xəzər çayından, bizim tarlanında qoz mürəbbəsindən yiyir, oxay deyir. Niyə? Qoz mürəbbəsi verirəm ki, bu qızlar biraz qüvvətli olsun. Çünki indi tapşırıqlardan birinin öhdəsindən gəlməlidirlər. Finaldır. Günay və Jalə yarışır. Qızlar, xəbəriniz var, nə edəcəksiniz? Hardan xəbərlər olsun ki, heç mən də demirəm. Sizin üçün də sürpriz olsun. Çayımızı içək, görək başımıza nə iş gəlir. Nuş olsun. Qızlarımız Tərtərə çatar-çatmaz növbəti fiziki güc tələb edən tapşırıqla qarşılaşdılar. Qızlar təyin olunmuş vaxt ərzində xurma ağacından xurma yığmalı idilər. Vaxt başlar-başlamaz qızlarımız qaça-qaça düşüb xurma yığmağa başladılar.
Görək vaxt tamam olanda hansı qız var gücünü ortaya qoyub ən çox xurmanı yığacaq, hansı qız isə yorğun halda məğlubiyyəti ilə barışmalı olacaq. Hə, gəlmişik hara? Məlum məsələdir, xurma yığacaq qızlarımız, amma necə yığacaq, neçə dəqiqə yığacaq, bu vedrələri doldura biləcəklər ya yox, deyə bilmərəm. Amma hər halda qızlar, 5 dəqiqə sizə vaxt verəcəm. Yığa biləcəksiniz? Yəqin ki. O deyir, yığacaq, sən dedin, yəqin ki. Yəqin ki, olmamalıdır. Finala gedirik. Final uğrunda yarışımız tərtərdə davam edir. 2 gün buradayıq və görək başımıza nə iş gəlir. Qızlar, bu vedrələriniz, bu siz, bu ağacınız, mənə isə vaxtı təyin etmək qalır. 1, 2, 3, 5 dəqiqə, getdik. Başına değdi. Bir ayağımın altında kaldı. Necədir? Çətindir, yiyəndə belə yiyirsiniz, yaxşı oldu, deyil. Yoruldum. Səkiz, doqquz, on, stop! Ağrıdır əllərim. Nə çətinliyin oldu, sən çox təngə nəfəs oldun, gəl görün bura. Hə, necəsiz? Hə? Niyə danışa bilmirsən? Su bu dəqiqə. Su nədir? Sizə elə bir şey verəcəm ki, indi. Deməli belə, biz xurmaları saymaqda, siz də baxmaqda. Sonra da mətanət bazarda onları satmaqda. Qız salıb, başqa heç. 1 2 4 94 dənə xurma topladı. Gedirik indi görək. Jalə qızımız neçə xurma toplayıb? 94. Çox qəşər göstəricidir. Bitti. Yüz dört. Səni 106 yaş yaşayasan, ay Jalə. Qarpızlanmayım, bundan sonra deyəsən nəsə ağrış eləməliyik, bütün gücümü ona toplayacağım ki, bu dəfə də qalib olum. Bu yarışda qalib Jalə oldu. Bəh, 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 bəh. Uduzdum, çox təəssüflənirəm, amma onu deyə bilərəm ki, Jaləyə axırıncı və son udmaq olacaq onun. Hə, nə ağzı büzdüm? Ağzın büzülər, ye, buna ağzın büzülməsin, ye! Və salam, gedək. Digər tapşırıqları yerinə yetirməyə. Finaldır, qızlar elə bilirlər ki, cehiz udmaq asandır. Heç kin asand deyil həyatda. Necə deyərlər? İstəməyən düşləməz. Qızlarımız bu dəfə ən dadlı xəngəli kim hazırlayacaq deyib, bir-biri ilə yarışa start verdilər.
Görək sonda hansı qızın zəhməti hədər gedəcək, hansı qızın zəhməti isə yaylıqla dəyərləndiriləcək. Dedim axı, Azərbaycanın ən gözəl göşələrindən biri Tərtərdəyik. O qədər sevinirəm ki, Azərbaycanı söz vermişəm də finalda, yəni həftənin sonunda iki qız, kim, hansı qızlarımızdan da qalib olmaq şansı ona qismət olsa, mən o qızları götürürəm, gəlirəm, bölgələrimizi gəzirəm. Qəbələdə olduq, növbəti səfərimizi Tərtərdə davam etdiririk. Mətbəxtdəyik, bugün biz Tərtərdə ən çox belə yeyilə, mövsümü xörəklərdən biri ilə tanış olacaq ki, hansı ki, onu gözəl bir xanım, Nəzakət xanım. Nəzakət xanım, həm də mənim serialda adaşımdır ki, bu, heç xəbərim yox idi. Ay, Nəzakət xanım, siz də xoş gəlmişsiniz, biz də. Xoş gəlmişsiniz. Necəsiniz? Bugün Tərtər rayonu Xoruzlu kəndində gəlib bizim adət-ənənələrimizi öyrənməyinizə görə sizə təşəkkür edirəm. Çox xoş gəlmişsiniz və buyurun, nətər istəyirsiniz, elə də sizə göstərək. Bizim ən gözəl yeməklərimizdən biri də quru xəngəldir, yarpaq xəngəli, qaralı xəngəl deyirlər bunlar. Qaralı xəngəl. Hə, qaralı xəngəl deyirlər. Bunu bizim rayonumuza gəlib yeyib getməyən olmur. Ha. Kim gəlsə mütləq yeyib gedir. İndi biz gəlmişik, bunu yeyib, yeməsək bizi qoymayacaqlar buradan getməyə. Yox, yeməlisiniz, bütün xörəklərimiz gözəldir. Deyir, Tərtərə gəlib, Xoruzlu kəndinə gəlib, xoruz yeməmək. Bu mütləq lazımdır, bir xoruz da kəsib yeyib getməliyik, mütləq. Xoruz da kəsər, erkək də kəsər, hər bir şey. Yeyib gedərsiniz. Necə hazırlanır bu xörəyə xəngəlimiz? Bu xörəyə hazırlamaq üçün xəmir yoğurulur, kündələrə bölünür və onlar dincəlmək üçün qoyulandan sonra artıq yoğurulub. Yoğurulub, kündələnibdir. Sonra soğanlar xırda-xırda doğranılır, yağda qorulur, üstünə qıyma ət qoyulur, istotun, duzun, sarı kökün vurulur və pomidorla əlavə olunur. Pomidor, bəli. Mən indi deyim ki, hə, deməli pomidorumuz, bu mənim patronumdur, indi bunu başlayacağım çıtlamağa. Bu pomidor gedib alınca, eləyincə, aləm qatışacaq bir-birinə. Bax, elə bizim tarlanın bu pomidor soslarından istifadə edirsiniz. Bilirsiniz, necə gözəldir. Həm rahat açılır, çox rahat belə deyək, açılır. Bəh, özünü dənini istifadə edin, suyunu da çəkin başınıza. Bundan gözəl nə ola bilər? Buyurun, Nəzakət xanım. Bunlar qorulub pişəndən sonra su qaynanılır və yuxa yayılandan sonra ləpələrə bölünür. Ləpələrə bölünəndən sonra salınır suya, duzla qaynanılır, pörtlənilir, sonra süzülür, süzüləndən sonra qablara bölünür və üstünə hazırladığımız qaranı tökülər və bir də onu deyim ki, bu mütləq süzmə qatıqdan olur. Süzmə qatıqdan olur. Sarımsaqlı süzmə qatıqlar da varımızdır. Bu süzmə qatıq. Bəli, süzmə qatıq süzmüşük, süzmə qatıqdır. Sarımsaqla elənir və üstünə səpilir, iştahla yeyilir. Bəh, elə dediniz ki, elə bir ucaq hazır idi, biz də iştahla, maçamışla yedik. Qızlarımızın özünü, qabiliyyətini görərik. Baxın, qızlar, finaldır. Deməli, biz Tərtərdəyik, iki gün burada olacaq. Aləmi qatmamış Tərtərdən gedən deyilik. Cümə günü artıq mən bilmirəm kim, ya Jalə, ya da Günay qalib olacaq, cehizi aparacaq. Cehizimiz Buta Mebel dünyasından o gözəl mebel. Gəlin komandası Tərtərə yollandı. Aləmi qatmamış Tərtərdən gedən deyilik. Günay hansı tapşırığı yerinə yetirərkən ağladı. Qorxuram onu. Nə qorxusan, qızı qışdan nətər qorxmaq olar. Hansı tapşırıq qızları qaça-qaça saldı. Yavuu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 
bunların səliqəsinə, bunların bişirdiyi, bunların saxladığı. Bu nədir? Beş gəlində daha nələrin baş verdiyini görəcəksiniz. Qızlarımıza xəngəl hazırlamaqda Tərtərin Xoruzlu kəndinin sakini olan, mətbəxtdən əla anlayışı olan Nəzakət xanım kömək edəcək. Nəzakət xanım xəngəl bişirməyin qaydalarını qızlarımıza bir-bir öyrətdi.
Nəzakət xanımın dediklərinə diqqətlə qulaq asan qızlarımız işə başladılar. İndi görək qızlarımız xəngəli necə bişirəcəklər? Əvvəlcə soğanı eləsinlər, qaranı eləsinlər. Sonra buyurun. Başlayın. Siz başlayın, mən də patron günə baxan tumlarla çıtlayacağam. Bunu super sun yağlarında indi soğanları qızardacaqlar. Super sun da çox dadlı olur. Keçmiş dövrdə analarımız kərə yağını əridirdilər, qəşəng-qəşəng. Mən elə onu belə qaşıqlayıb yiyirdim. İndi super sun bax elə bir yağdır. Və əlbəttə ki, yağlı yeməyimizdən sonra nə etməliyik? Nə edəcəyik ki? Xəzər çayını qəşəkcə, belə qəşəng-qəşəng dəmləyəcəyik. Oxay, özə hava da elə gözəldir tərtərdə. Elə bir yaz gəlib, yaz. Xüsusən də bax o Nəzakət xanımın həyəti güldü, çiçəkdir, botanika. Botanika elə bir ki, bağıdır, çiçəklərlə doludur. Bax, onu da çəkib göstərəcək sizə. Gözünüz bizdə olsun, tərtərdəyik. Beləliklə, qızlar soğanı doğradılar və indi super sun yağlarında onu qəşək-qəşək qızardacaqlar. Nəzakət xanım anlattı. Artıq bir kəlmə sual vermirsiniz Nəzakət xanıma. Nəzakət xanıma kim sual verdi, döyəcəm bu qaşıqla onu, taxta qaşıqla. Yaxşı, de başlayın. De başlayın görək. Buyurun, yağınızı da qoyun açaq. Necə rahatdır. Görün, bax, xanımların işi, iş nə? Bax, bax, necə rahat açılır. Bax, səsinə baxın, Bək, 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 bək. Beləliklə, deməli, qızlarımız soğanı qovuracaqlar. Sonra nə edəcəklər Nəzakət xanım? Əti soğanı biraz qorulan sonra əti də ona daxil edəcəklər. Əti əlavə edəcəklər onun içinə. Sonra da tomatın dökəcəklər, pomidorun. Sonra istotun, duzun vuracaqlar, sarı kökünü vuracaqlar. Və sonda nə qaldı ki? O qarası. Sonra suyu qoyacaq, su qaynasın. Su qaynayandan sonra yapaqları atacaqlar. İndi bir şeydə mən sual verim. Nəzakət xanım, o hazırlayacaqlar ya, o qiymə belə deyək də, ətdi. O sulu olmalıdır, yoxsa quru? Yox, quru xəngəldir. Qurudur. Baş üzərində süzəcəklər sonra, bəli. Yox, o ətini deyirəm. Sulu olmalıdır, yoxsa... Yox, sulu olmalıdır. Yağlı, ətlə qovurmalı. Qovurmalıdır, qovurmalı. Vəssalam, qızlar buyurun. Onlar hazırlayınca mən bir balaca patrondan danışmaq istəyirəm. Patron deyil ki, aləmdir, aləm. Bəli, bizim baş sponsorumuzdur patron tumları. 4D. 4D nədir? Dəniz, duzu, dadı daxilində. Hər də mədirlər, ay mətələr, o nə deməkdir? Dəniz, duzu, dadı daxilində. Dəniz duzudur, dəniz duzu, duzlu. Bax, bunu əvvəllər neyirik? Atırdıq və ya ağzımıza, deyirik ki, qabığı duzludur. Xeyr, indi qabığı duzlu deyil. Açırsan ki, qabıq şipşirin deyil, qabıq qarışıq yiyin onu. Bunun içindəki dənəsi duzludur. Texnologiyanın inkişafına bunu oxuyub, qabıq qalıb bir yanda dənəsi duzludur. Bax, bunun elə gözəlliyi də, qeyri-adiliyi də, sirri də məhz patronun burasındadır. Təşəkkür edirəm patron tumlarına, çox gözəl və dadlı. Həm də bilirsiniz, tum xeyirlidir. Onu çıtladıqca onun yağı var, mədəmiz üçün xeyirlidir. Tutumludur, doyuruq, az yemək yiyirik, arıqlayırıq. Yiyindir, yiyin, qəşəkdir. Qızlarımız nə edir? Qızardı. Bura gəl. Ey Mətanət xanım. Gəl, bunların səliqəsinə bax. Sən alın, bunların səliqəsinə, bunların bişirdiyi, bunların saxladığı. Bu nədir? Jalen. Ət orada. Jalənin əti deyil, jalənin bişirdiyi ət. Jalənin əti orada nə edir? Bu kimi? Bu da sənin soğanlarındır. Mən soğan elə doğramamışam. Bu da sənin. Jalə, heç mən səndən göz. Mən çox pinti qızıymışam, indi bildim. Nəysə. Bəh, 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 Xəzər çayı indi içəcəm, sağlam olacam, özdə nəyinə içəcəm, görün nəyinə içsəm yaxşıdır. Bizim tarlanın qoz mürəbbəsi. Bəh, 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 bəh,
Ne göşüktü bu? Kızlar, saçlarınızı bağlayarsın rezindən. Görün, ne güzeldi. Bizim tarla hem mürəbbə verir, hem de kızlarımızın saçları için rezinler. Bəh, aman aman. Hiç gidip zähmət çekip pişirmeye ihtiyac yoktu. Görün, necə güzel qabdadır. Bəh, bəh. Bu bir dadına baxın. Ürəyim dayanar, yoxsa. Bunu baxın, görün. Alem diye, alem. Bəh, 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 bəh. Xəzər çayı, qoz mürəbbəsi. Heç nə. Yıxılır, ay mətanət, yıxılır. Neynədiniz qızlar? Qızardırsınız. Sizcə bişib, bir arada bir baxın. Nəzakət xanımı incitməyin ki, dəqiqədə suallar verməyin. Hə, Nəzakət xanım, gəlin yaxına. Getdiniz, küstüz, dayandınız kənarda. İndi bunlar bişirəndən sonra hansı işi görəcəklər? Qızlarımız başlayacaq. Onu bişirib qutarandan sonra yuxanı yayacaqlar. Yayandan sonra onu yarpaqlara kəsəcəklər, yarpaq-yarpaq kəsəcəklər. Sonra suyu qaynadıb, suda pişirib, süzəcəklər aş üzərində. Sonra sarımsaq qatıq eləcəklər, süzmə qatıqla. Süzmə qatıqla. Sonra serviz eləyəcəklər. Vəssalam. Qeymələr hazırdır, qəşəb elə pomidorlu, soslu, istiotlu, duzlu. Amma dadı necədir bilmirəm, Nəzakət xanım baxacaq. Bu, Nəzakət xanımın yoğurduğu xəmirdir. Amma istəyərdim ki, bəzən xanımlar, elə gənc xanımlarımız xüsusən bilmirlər xəngəlin xəmirinə nə qatırlar. Bir dən deyərdiniz. Xəngəlin xəmirinə yumurta qatırlar, duz, bir də su ilə yoğurulur. Ondakı əmələ gələnə qədər. Yumurta da qatırlar. Yumurta mütləq qatırsız. Mütləq qatılır ki, o qaynayan zamanı əzilməsin. Əzilməsin. Qızlar. Ona görə də nazik yaymaq lazımdır. Sonra yarpaqlara kəsmək lazımdır. Yarpaqlara kəsirsən belə-belə, bir də belə də. O pörtdənincə qədər sarımsağınızı eləyirsiniz. Süzmə qatıqla. Yoğur. Bunu da ağzını bağlayın belə, qurumasın. Tomaxan belə fırladır deyə. Necə eləyir? Tomaxanın yaşına çatanda siz də fırladacaqsınız açılır. Nəzakət xanım, bir dənə göstərim, çünki qızlarımız hər dəfə yuxa açanda bu əlimləri işləyirəm, deyək. Bu, görsünüz, bura uzun, bu yüzünü eləmək lazımdır. Bunu belə elədin, sonra belə eləsin. Nəzakət xanım, siz yuxa açanda öyrənməyə neçə yaşınız var idi? Mən çox balaca vaxtıma öyrənmişəm, anamdan öyrənmişəm. 5-6 yaşımdan yuxa yaya bilirdim. Deyirəm, səhərə kimi elə buradayıq da. Sən bunu yay, mən də elə səhərə kimi bunu çıxıb tararam. Heç nə, işimizin adı nədir? Xincamat da qırıldı öldü ağzından. Yox. Adı biraz cəld olun. Buyur, finaldasınız ey qızlar. Biraz cəld olun. Sevirəm də bunu. Sevirəm də bu anı. Bunu bütün aləmə bəl. Bərəkəti bütün aləmə yay. İki gün tərtərdəyik və cümə günü məlum olacaq bizim qalibimiz kim olacaq. Beləliklə, artıq ikinci mövsümə də biz yekun vuracaq. İlk mövsümdə xumar, ikinci də bilmirəm, ya günay olacaq, ya jalə. Onu deyə bilmərəm, amma cehizimiz həqiqətən də gözəldir. Əlbəttə, mebel dünyası butadan gedir söhbət. Üç taclı binanın altında yerləşir. Gedin, elə öz evinizi də bəzəmək üçün, gözəl mebel üçün butaya müraciət edin. Qaracadan aldığınız o əşyaları harada bəzəyəcəksiniz? Əlbəttə ki, butadan aldığınız mebellərdə. Necədir vəziyyət qızlar? Onun kəsdiyi xəngərlərdən görünür məncə. Ha, nə görünür ki? Nə olub ki? Nə görürsən ki burada? Bir dəqiqə deyən görmə. Nə görürsən ki burada? Beyaz üstündə.
dört bucaqlıdır da, nədir ki? Hə, heç bir şey. Baxaq sənin kəsdiyin xəngələ, nədir ki bəyəm? Üç bucaqdır, qalınlığı da elə qalındır, eyni şeydir də. Elə danışırsan, sən deyək ki, Amerika kəşf elədin, bu da heç nə, elə belə. Buyur, sənin tərəfini saxlayıram, görsən. Neçə ilin şirinətçisi Günay xanım, nə deyə bilərsiniz ümumiyyətlə son hadisələr barədə? Çox həyəcanlıyam. Aha. İstəyirəm mənim xingəllərim yaxşı alınsın. Aha. Ona görə nə etməlisiniz? Ona görə çalışıram da. İstədim, bacardığım qədər nəsə ideya fikirləşirəm ki, Cəlilə xanım kimi fantaziya fikirləşirəm. Eşitdim ha. Gördüm var əngəl, ye ətli xəngəl. Bəh, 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 bəh. Nə gözəldir, qızlarımız hazırladı. Jalə də və bizim gözəl qızımız Günayda. Yeri gəlmişkən, tərtərdə baş verən bütün sərgüzəşlərimizi, həmçinin bizim o gözəl ATV 5 gəlin Instagram səhifəmizdə fotolar yerləşdirilir, müxtəlif. Bizim əlbəttə ki, fotoqrafımız, bax orada məni çəkir indi, Elmir Əsədov. Çıqqaçırıq, çaqqaçırıq, baş qulağımızı dəngəlir, sonra da yerləşdirir. Bax belə. Hə. Nəzakət xanım, necədir vəziyyət? Ümumi görünüş necədir? Ümumi görünüş qəşəngdir. Qəşəngdir. Yəni çatışmayan işləri də var. Yayılan baxdı, eləyən baxdı, yuxarı düzgün yaymırlar. Yavaş-yavaş öyrənərlər, əlbəttə ki, gəncdilər. İndi gəlin damadlarına baxmaq lazım. Buyurun, buyurun. Başlayaq, baxaq bu qızımızdan, Jalə qızımızdan. Babam. Da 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 da. Hə Nəzakət xanım. Günayın xəngəli həm nazikdir, həm də çox qarası da çox ləzzətlidir. Buzu tamı üstü yerindədir. Bununki çox qalındır, həm də çiyidir. Yaxşı bişməyibdir. Yaxşı bişməyib, hə? Mətanət xanım, bilirsiniz niyə? Atayın görüm, hə? Yaxşı bişməyib, hə? Aç ağzını. Qoy sevinsin, qoy sevinsin. Aç ağzını. Yox, aç ağzını dedim. Aç ağzını. Aç ağzını. Mətanət xanım, qoy deyim də nə olar, xahiş edirəm, icazə verin. Buyur. Bilirsiniz niyə? Çünki biz orada yuxa yayanda bizə dedilər ki, nəyizi yayım. Biz bilmirik onu. Ona görə mən kündəni balaca elədim ki, onsuz bacarmayacam onu nəyizi olmağı. Sevindin? Hiç ve son sevindim. Yok. Hem de sarımsak katında da tuzunu normalde tökün. Onun üstü otun tuzu da normalde tökün. He, görürsünüz ki çok sağ olun Nezaket Hanım. Tuzludur, nece yani? Senin ağzın tuzludur kız. Yani ben evvelden söylüyorum. Normadan danışırız. Hə, normadan danışır. Nəzakət xanım bu işin peşəkarıdır. Ona görə də Nəzakət xanım Günayın bişirdiyi xörəyi bəyəndi və qiyməti ona verdi. Hə, maraqlıdır, maraqlıdır. Bilirsiniz ki, biz tərtərdəyik. Ən yaxşısı deyirəm də, mən gələk düz danışasam. Bununki də yaxşıdır yeməkdir, amma ən yaxşısı budur. Ən yaxşısı budur. Hə, görürük ki, hər dəfə deyirik sus. Hər dəfə deyirik sus. Ay, şimdi uşaqlara necə deyək sus? Biz rayondayıq, axı tərtərdəyik. Bir bura gəlsin, gəlsin görüm, gəlsin. Gəlin, gəlin. Gəlin, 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 gəlin. Həh, gəlin bura. Yol verin bizə. Həh, bura gəlsin mənim balalarım. İndi hamınız qəşəkcə baxırsınız, deyirsiniz. Beş gəlin layihəsinə baxın, hündürdə. Beş gəlin layihəsinə baxın. Baxın da. Finaldır. Çox çətin bir anları yaşayırıq. Ona görə də istədim ki,
Jale demişken fantaziyadan istifadə edeyim. Bildim ki, mən o yuxanı qalın yayacağım. Çünki bacarmıram, boynumu alıram. Amma ki, mən onu ortadan böldüm və nəzik olması üçün ortadan ayırdım ki, nəzik alınsın. Çünki yuxanı az yaya biləcəm. Onu gördüm, bəyənildi. Çox sevinirəm. İnşallah daha da güclü olacağım, daha da qalib gəlməyə çalışacağım. Çünki mən udmalıyam, başqa yol yoxdur. Bilmirəm, Nəzəkət xanım, mənkin niyə bəyənmədi? Çünki düzdür, Günay iki yerə bölüb yaydı, amma az yaydı. Mən isə bir dəfəyə yaydım, amma çox nazik yaydım. Amma Günay sevilməsin, çünki bu həftələrə qədər liderliyi həmişə öz əlimdə saxlamışam. Bir dəfə qalib gəlməklə düşünməsin ki, mən ondan zəifəm. Beş gəlin komandası tərtərə yollandı. Günay hansı tapşırığı yerinə yetirərkən ağladı. Qorxuram onu. Nə qorxusay qızı, qışdan nətər qorxmaq olar. Hansı tapşırıq qızları qaça-qaça saldı. Aaa, yandım. Birazdan. Ooo, adamı öldürər bu qız. Ux. Beş gəlində daha nələrin baş verdiyini görəcəksiniz. Tərtərdə 5 gəlin komandası bir çox sürprizlərlə qarşılaşdı. Çətin sürprizlərlə də, maraqlı sürprizlərlə də. Amma Tərtər sakinlərinin elədiyi bu sürpriz qızlarımızı və Mətanət xanımı sözün əsl mənasında duyğulandırdı. Tərtərdəyik, amma bilməzdim ki, bizi bu cür sürpriz gözləyəcək. Bilirdim ki, Tərtərlilər, ümumiyyətlə bizim verilişimizi sevən insanlar çoxdur. Amma onlardan biri bugün bizi evinə dəvət etdi və içəri daxil olanda inanın ki, özümüz də şoka düşdük. Bax, bu cür şamlardan ibarət ürək kompozisiyası və 5 gəlin tortu. Biz də belə qərara gəldik ki, qızlarımızla əyləşək o qəlbin içində, hansı ki, insanlar bizi sevir, biz də onları sevirik, biz də onların qəlbindəyik. Təşəkkür edirəm sizə, yaxşı ki, varsınız. Qızlarımız bu dəfə gözlənilməz tapşırıqla qarşılaşdılar. Onlar hinduşka tutub onu yolub təmizləməli idilər. Qızlar ilk olaraq işə hinduşkanı tutmaqla start verdilər. Sən yanasan, toyuq tutan, odlanasan. Buna baxıq, toyuq tutan, mənim toyuğum çil-çilidi, qanadları nə idi? Nə isə idi, toyuq deyildi, elə bir ki, nə bilim, nə idi? Hə, toyuq tutan, əşi, kəs səsini, get, get dənlə. Deməli belə, toyuq, hindəyik, quş ovlayacaq, amma toyuq yox, hind quşu, hinduşka. Bəli, qızlarımız görə hələ onu necə tutur? Hinduşka biraz başqa cür olur axı, toyuqdan, xoruzdan fərqli olur. Onlar biraz həyatsız quş deyirlər hətta onlara. Hə, qızlarımız tutacaqsız, amma onların tutmasına sizə vaxt vermirik. Qanadlarını ki, bir-bir yolacaqsız, təmizləyəndə biz sizə vaxt verəcəyik. Hələlik isə gedin, uğurlar sizə. De, başlayın. Hinduşkaya yaxın durmaqdan qorxan Günayın halı pisləşdi. Günay hinduşkadan bilinməyən səbəbdən dəhşətli qorxduğu üçün hətta göz yaşlarını belə saxlaya bilmədi. Ağlamanızı da bilmirəm. Buyur,
özü yazıq ki, hansını tutmaq istəyir? Bu yazıqın özü gəlirdi. Oturaq elə ağlayar, vaxtın gedir axır kızım. Ay, qorxuram onu. Nə qorxursa, ay kızım, kışdan nətər qorxmaq olar. Tut birini, tez elə. Belə şey görməmişdim. Oturub ağlayır, quş ondan qorxur, bu quşdan qorxur. Sonda Günayın ona yaxınlaşmayacağını görən Hinduşka Günaya jest edib özü ona yaxınlaşdı. Gəl bura görüm, nə olmuşdur? Nə olduq? Nə oldu, ver bura görüm. Bu mənə çox istəyir. Bu mənə tansı yasıq elə tutmamış, nə oldu bura? Əcəb yaxşıdır. Deməli belə, vəziyyət necədir? Çox belə ağlamaqla, hayhuyla quş özü gəldi dedi ki, Günaya ağlamayı, qoy təslim olum sənə. Bəli, indi nə olacaq? Nə olacaq ki, bunu yolma mərasimi gəlir. Biz əlbəttə ki, onların başları kəsiləcək və sonradan qızlarımız artıq onları təmizləməlidirlər. Günay mənə elə gəl ki, indidən təmizləyib artıq, heç nə qoymadı. Deməli, vəziyyət belədir. Qızlar, sizə vaxt verəcək ki, bu induşkaları neçə dəqiqəyə siz təmizləyə bilərsiniz. Məsələn, bax, bu boyda hinduşkadır da, bu necə elində? Başları kəsilib veriləcək sizə. Nə qədər, neçə dəqiqəyə? 8-9 dəqiqə. Sən neçə dəqiqəyə? Bilmə. Bilmirsən? Yox. Ümumilikdə sizə 15 dəqiqə vaxt verəcək, çünki bu biraz çətin təmizlənən, yəni onun lələkləri təmizlənən hind quşlarıdır. Ona görə də nə etməliyik ki, əziyyət versə, əziyyət verəcək sizə, bağışlayın bizi. Yarışmamız qaydası budur. 15 dəqiqə vaxt və görək bu 15 dəqiqə ərzində qızlarımızdan hansı quşun ötəsindən gələ biləcək. De, baxın bizə. Hə, Dədə Qorqudda deyilən kimi də ov ovladıq, quş quşladıq, indi də bunları təmizləyib, sonra da şişə çəkəcəyik, oxay. Allah qoysun. Hə, inşallah, amma bunu təmizləmək elə də asan deyil. Hə, Nəzakət ana, yenə də sizin yardımınıza, köməyimizə ehtiyacımız var. Buyurun. Hə, qızlarım, əvvəlcə bunun qənətlərin və quyruğun quru-quru yolu tökürsünüz bir qabına. Aha. Sonra isti suya salırsınız, yaxşıca hər iki tərəfi istanandan sonra çıxardıb qoyursunuz stolun üstə və başlayırsınız təmizləməyə. Qanat deyəndə ki, bunları. Hələ başlananda yəni. Hə, qənətləri bir də quyruğunu quru-quru yolursunuz ki, vedriyə girmək asan olsun. Belə. Sonra tamam istadın, yaxşı istadın ki, bir də təzdən vedriyə salın hər iki tərəfini. Yaxşı sağlıq. Nəzakət ana, ümumiyyətlə bu hinduşkanı təmizləməyə nə qədər vaxt lazım olar? Cəld adam eləsə 15-20 dəqiqə. Cəld adam eləsə. Bunlar birinci dəfə də olur. Onda biz 20 dəqiqə vaxt verək. 20 dəqiqə vaxt verək ki, bunlara təmizləsinlər. Öləsinlər də. Jalə, hazırsan? Hazıram. Sən? Di, başlayın, vaxt getdi. Ay, aman, aman, aman. Hinduşkanı tutandan sonra qızlarımız başladılar isti suda onu yolub təmizləməyə. Aman Allah, aman Allah. Günay, hələ mənim əlimi sən nə gündədir, sən ufulduyursan, mən ölürəm ağrıdan. İsti suda hinduşkanı təmizləyərkən gözlənilmədən Jalənin əli qanadı. Əməkdaşlarımız Jalənin əlinin qanını saxlamaq üçün ona ilk tibbi yardımı göstərdilər. Vay, bizim bar qızımız zədəli barmağı ilə yenə də gətir görüm qızım.
Çətinliklə də olsa, Jale yaralı əli ilə hinduşkanı təmizləməyə davam etdi. Görək sonda bu çətin və gərgin tapşırıqdan hansı qız qalib ayrılacaq? 8-ci dəqiqədə Günay dedi ki, mən işimi yekunlaşdırdım. Bəlkə heç yekunlaşmayıb, özünə elə gəlir ki, yekunlaşıb. Əlbəttə ki, bütün bunlara Nəzakət xanım diqqət yetirəcək, səliqə, səhman. Aura salfetlərimizdəki həmişəki kimi dadımıza çatdı. Vaxtımıza var, yəni tələsmə qızım 20 dəqiqə vaxt vermişdi. Amma sadəcə Nəzakət xanım indi mütləq baxmalıdır ki, təmizdir, necədir, vaxtdan əvvəl dayandırdı. Yəni dedi ki, vəsə. Həh, buyurun Nəzakət xanım. 12 qaradır, onun dibləri o görükəcək. Görükməlidir bunlar. Görükməlidir. Aha. Yəni bunda da görünməyən, görkənlər var, o çıxartmayıbdı. Əslində, hə, ağdır. Bu ağdır, mən bilmir, o bilmir. Bax, görürsünüz, burada da var, burada da var. Hamısı var, bunlarda da var. Prosto bununki ağdır deyə mən bilmir. Yoxsa bunlarda da var, hamısı deyə görürsünüz, hamısı da var. Bununkunda da var. Bir yaxşı-yaxşı baxın, görək nəyə necə. Əla. Düzgün, əla eləyiklər, ikisi aha, də eynidir. Aha, eynidir, təmizdir. 12 bu. Qara olduğuna qaranın dibləri görsənir. Çox erkən bitirdilər. 12 dəqiqə ərzində, 8 dəqiqədə, 12-də də təmizlədi bizim Jalət. Eynidir. İkisi də gözəldir. Qızlar ikisi də eyni elədi. Eynidir, qızların ikisi də eynidir, ikisi də yaxşı elədi, ikisi də həqiqi də birdən ikiyə eləyiklər, çox gözəl elədilər. Vəssalam. Çox yaxşı. Yəni, mən qiymət verməyə ikisini də eyni verirsiniz. Qalib burada olmur. İkisi də eyni. Dadan! Qızlarımıza qarğıdalı təmizləmək tapşırıldı. Onlar da təyin olunmuş vaxta qədər ən çox qarğıdalını təmizləmək uğrunda bir-birləri ilə yarışmağa başladılar. Görək sonda hansı qız bu tapşırığın öhdəsindən layiqincə gələcək. Vaxt tamam olanda kimin qalib və ya məğlub olduğunu görəcəyik. Hə, çayımızı içdik, başqa məkanda gəldik, başqa bir çiçəkli məkana, qarğıdalı. Yarışmalarımızdan biri də bu qarğıdalının təmizlənməsidir. Evdə oturub belə söhbət eləyə nə var ki, bunu təmizləməyə. Amma bu yarışmadır. Vaxt veriləcək, vaxt veriləcək. Neçə dəqiqə təmizləyərsiniz? Nə qədər? Sən? Neçə dəqiqə təmizləmək lazımdır? Bu 3 dəqiqə. Ərzində neçə dəqiqə? 3 dəqiqədir. Vəssalam. 2 dəqiqə. 2 dəqiqə. 1 dəqiqə. Neçə... Ümumilikdə 3 dəqiqə ərzində qızlarımız yarışacaq və qarğıdalını təmizləyəcək. Saçaqları da xeyirlidir. Ha. Hə, qızlar, bunu elə təmizləməlisiniz ki, yəni, heç nə qalmamalıdır da bu qabıqları, heç nə. Hazırsınız? Bəli. Təmizlədikcə yanınıza yığırsınız və 3 dəqiqə tamamında biləcək ki, kim daha çox qarğıdalı təmizlədi. Beləliklə, başlayırıq. 1, 2, 3, getdik. Nədir belə? Ay qız, onu belə qoğdurlar, tez elə, dırnaqların da yoxdur ki, deyə, tez. Yuxudan ayılmamışsan, deyə sən. Adamı öldürər bu qız. Sonuncu bir dəqiqə ərzində, güman yoxsa Jalə daha çox təmizləyəcək bu qarğıdalını qabığından bilmirik. Amma belə getsə, Günay çox ləngdir, çox təmbər hiss edir özünü bugün. Stop, qoyun yerə. Stop, indi hesablayırıq ki, kim neçə deməli qarğıdalı toplayıb. Başlayaq Günaydan, ver mənə Günay. 1, 2... Çiklidir, onlar hamısı gönlü günlədir. Bunu saymıram. 10 dənə Günay.
Bu da qabıqlıydı, sonra təmizlədim. Bax, qabığı indi attım. Çıxalıq eləmə. Başlayaq. Bir, iki. Yedi, səkiz. Qızım, fakt var da, mən heç vaxt ədalətsizlik eləyə bilmərəm. Mən demişdim ki, tam təmizləsin. Qabıqlar qaldı. Mən əmin idim ki, sən udacaqsan, çünki çox ləng eləyirdi. 8, 10. Beləliklə, qarğıdalı prosesində, onun təmizlənməsi prosesində Günay qalib gəldi. Qarğıdalını təmizlədi, hər şey göz qabağındadır. Biraz ləngisəm də, əsas da təmiz elədim. Qalib də gəldim, şükürlər olsun. Və onu deyə bilərəm ki, Jalə məndən qorxsun. Ona görə ki, mən əgər ikiliyə qalıb finala düşmüşəmsə, demək mən güclü rəqibəm. Ona görə də məndən qorxmalıdır. Günay yaman sevinir, buranın havası ona çox düşüb deyəsən. Onun bu finala gəlməyində də onun şansı daha çox oldu. Çünki bacarıqda o məndən üstün deyil. Bu, bir-iki nəyisə hazır eləməklə olmur ki, o birincidir. Sadəcə olaraq, olur da, qoy o da qalib gəlsin, amma hələ sona var. Deyirəm ki, Allaha şükür ki, bu hava o qədər gözəldir ki, biz çəkilişlərimizi aparmağa imkan tapdıq. Dua edək, doğrudan da Allahımıza dua edək ki, Azərbaycanımız var və bu cür gözəl məmləkətdə yaşayırıq. Onun qədrini bilək. Beləcə yekunlaşdırdıq günümüzü. Sabah bizi nə gözləyir mən bilmirəm. Amma qızlarımız finaldadır. Çox çətin tapşırıqlar olacaq. Bugünü bitəri belə yola verdilər. Hamını görürsünüz də, özünüz göz qabağındadır əl işləri. Kim daha qoçaqdır, kim biraz təmbəldir. Amma nə eləmək olar, öz şanslarıdır, qaçırmasınlar. Sizinlə müvəqqəti sağollaşıram. Sağollaşıram ki, sabah yenə görüşək, sabah da tərtərdə olacaq. Ona görə də gözünüz bizdə olsun, mən də baxım görüm, sevir ya sevmir, sevir ya sevmir.